Belediye sende bir Karabağ torpağın kaytaranda siz de görüş sağlayan kaytarıyorsunuz. Görüş verip yerimizi orada satıp, kuşlarımızı burada satıp, ne bileyim birine göl yeri açtırıp, birine her tarafı dağılıp satıp. Bölgelerde örüş sahələrinin bələdiyyə və icra nümayəndələri tərəfindən mənimsənilib satılması səngimək bilmir. Kanalımıza müraciət edən İsmayıllı rayon Qubaxəlili kənd sakini Rüstəm Hüseynov bildirir ki, kənd sakinləri mal qaralarını otarmaq üçün örüş sahəsindən istifadə edə bilmir. Əlavə edir ki, torpaq sahəsi icra nümayəndəsi Yaşar Cəllov tərəfindən zəbd olunub. Əhali üçün nəzərdə tutulmuş torpaqlarda isə üzüm bağı əkilir. Kəndin Şəhidlər Xiyabanı isə baxımsız vəziyyətdədir. Vətəndaş məsələ ilə bağlı bütün aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirir. Bütün şikayətlərim rədd olunub, dedilər. İsmaili rayonunun prokurorluğunda işləyən ehtiyac aldı şəxs. Bunlarla əlaqəyə girərək, nəinki bunlarla, İsmaili rayonunun 80% kiminlə dərdi səni olur, prokurorun işi olur, birbaşa ehtiyacı yana gəlir. Orada dəftərxanada bir işləyir, nə işləyir? Neçə illərdə orada? Mənim bütün prokurorluqda olan işləri hamısı rədd edilir. Kəndimizin böyük ərazisi var. Torpaq sahələri var, örüş sahələri var. İcra nümayəndəsi Cəlalov Yaşar. Neçə illərdir, gəh bələdiyyə olur, gəh icra nümayəndəsi olur. Örüşlərimizi zəbt ediblər. Örüş sahəsi, təyinatı dəyişib, satıblar, boz eşiblər. Əhaliyə düşən, əhaliyə düşən bələdiyyənin torpağından təyinatı dəyişib, veriblər, üzüm bağı eşiblər. Bələdiyyə sədri qanunsuz hərəkətlər barədə dəfələrlə qadiyyət üzrə hər şikayət etmişəm, hamısı rədd edilib. Və bələdiyyə sədri mənim verir məhkəməyə. Kəndimizdə məndən əlavə 4 adam Cəlalov Yaşarın qanunsuz hərəkətləri barədə məlumat veriblər. Korrusiya idarəsinə, prezident aparatinə ehtiyac orada prokuraturada işi vurur. Göndərir məhkəməyə, məhkəmə də Cəlalov Yaşar kişiləri fikrətə bu günlərin məhkəmədə 30 min manat təzminat istəyir. Sıxırlar bizi, bizi məhkəmələrlə qorxuzurlar ki, şikayət eləsin, sizə təzminat alacaq. Şəhidimiz var kəndimizə. Şəhidlər Xiyabanın bizdə köhnə aldı var, onun qabağı pis gündədir. Dəfələrlə demişəm ki, bu şəhidlərin şəkillərini bura qoyaq, gəlsin uşaqlarımız baxsın, vətənpərvər olsunlar. Deyirək ki, gedişimlə məşğul, mən belə edirəm. Satırlar, talayırlar. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və tədbir görülməsini xahiş edir. Cənab prezident, bir daha xahiş edirəm. Bu qanunsuz əməlləri bizim də bir İsmail rayonuna bir tapşırıq verəsiniz. Baş prokurorluğa Kamran müəllimə dəfələrlə məktub yazmışam. Qanun xəttinə zəng vururam. Baş prokurorluğun 961-nə zəng vururam. Deyirlər, eləyəcəyik. Bunların nə adamları var yuxarıda, hansı vəzifədə işləyirlər. Bilmirəm, bunların arxaları kimdir? Çox xahiş edirəm. Bizə bir kömək eləyəcəyik.